Selam dostlar, necesiniz? Bugünler biz sizinle AliExpress'te yakışı satıcını seçmeyi öğreneceğiz. Demek birinci dersimize giriş oldu, ikinci dersimiz AliExpress'ten gate, üçüncü dersimizde oldu cashback gate'den geçmek, yani cashback'le alışveriş etmek için. Dördüncü dersimizde ise AliExpress'ten yaxşı satıcını seçmək. Biz AliExpress'e daxil olmuşuq. Artık biz burada akkauntumuzdayıq. Birinci növbədə kimsə istəsə burada deməli ölkəni seçmişəm Azərbaycan. Dollar və yaxud da avrodursa, rubldursa onda hesab seçə bilər. Amma burada Azərbaycan manatı yox dində nəsə deyirəm. Ona görə mən dollarla saxlamışam. Burada seçmişəm. Seçəndən sonra da burada saxlanıb knopkasını vurursunuz. Yəni, sizə indiyəndən deyirəm. Deməli, burada seçmək istədiyimiz hər hansı bir məhsul ola bilər, kateqoriyalarla gedə bilərik. Biz burada tam ki, telefonlar və s. və yaxud da elektronika, sumqa və s. və yaxud da hər hansı bir məhsulu bildikcə tutalım ki, mən burada məhsulu bilirəm, kopya vururum və həmən bu məhsulu mən axtaracağım. Həm option, yəni məhsulun adını bilirəm, məhsulun deyəndə, yəni aldığım əşyanın adını bilirəm və ona uyğun axtaracağam. Birinci növbədə burada bizdə nə çıxır? Deməli, adı görə yazdığımıza görə göstərir 69 ədədi var. Brendləri göstərir. Əgər sizə konkret brend lazımdırsa seçirsiniz. Burada qıraqda menyular var. Hansını istəyirsinizsə seçirsiniz. Mən isə burada deməli bezplatna dostavka pulsuz çatdırılmağı seçirəm. Yəni, pulsuz çatdırma olsun bizə və satıcının reytingi 4 ulduzdan yuxarı olsun. Ondan əlavə, deməli, burada seçmişik Lutçıvıbır, Sakaz, təzələr və qiyməti. Yəni, bu, belənci də olmalı. Burada menü istəsəz belənci düzəldə bilərsiniz. Qıraqda bir dəqiqə bunu balacalaşdırım. Bir balaca. Qıraqda burada yer var ki, yəni, bunu balacalaşdırır, belənci də qoya bilərsiniz. Baxırıq, deməli, birinci növbədə nə qədər satıb ona baxırıq, reytinginə baxırıq və nə qədər satıb onlara baxırıq seçdikdə. Gedirik və başlayırıq axtarmağa. Deməli, 101 voltmetr detonator. Aha, baxırıq, 801. Deməli, bu ancaq sini dual 101 napreşensiya detektor, yəni voltu göstərir. Mənə isə volt lazım deyil deyənə, yəni belə bir şey lazımdır, ona uyğun, yəni axtarıq. İndi isə gəlin beləyə, tutalım ki, Nadojni brand, yəni baxırıq ki, satıcı, yəni Nadojni deyə yox. Mən bunu böyüdüm artıq. Və burada biz açırıq. Mən açıram növbəti səhifədə və həmən məhsula məhsul deyirik, yəni çəkdirmə üçün alacağımız nəyisə diqqətlə baxırıq. Burada bizdə aşağıda gördüyünüz kimi plugin görsəndir. Bu plugin nə pluginidir? Deməli, əgər operatorsa, fərqi operatorsa, mən operanı görsəm, daxil olur rozhireniyə. Ali Tools rozhireniyəsini köçürdürüb fikir verin. Başqa burada heç nə lazımdır. Ali Tools yazırıq. Deməli, Dabavit rozhireniyə vurursunuz. Operatorsa operata. Və burada poiskdə yazırsınız Ali Tools. Deməli, işarəsən görə də baxız belə bir işarəlidir. Ali Tools, yəni üstünə vurursunuz və burada Dabavit Opera ustanovka vurursunuz. Artıq məndə ustanovka olunub. Bu nə üçündür? Birinci növbədə bu bizə köməklik eləyir ki, bir dəqiqə bağışlayın. Əgər siz burada Google vasitəsilə girirsinizsə, onda burada siz rozhireniyə tapmalısınız. Deməli, ona görə də biz nə eləməliyik? Deməli, belə. Axtarıb burada nastroyka. Nastroyka yerində yox, burada yox idi. Bir dəqiqə.
Bağışlayın. Dopamin üstü ment ve buradan rasçereniye gedirikdir ama. Neyse, mən səhv gəldim, düşdüm buradan. Yenə də poisk vururuq. Alet tools və alet tools bura zaps edirik. Ondan sonra da bu, əgər sönükdürsə, buradan vurub göy knopkanı eləyirik. Glucid açıldı. Həmən məhsul açıldı. İndi bayaq burada qoyduğumuz açıldı. Bu bizə nəyə görə lazımdır? Göstədir ki, deməli vurduqda üstünə qiymətinə baxırıq. Bu bizə lazımdır ki, ola bilsin ki, sadəcə müəyyən vaxt qədər qiymətin qaldırıb salıb, bayram qabağı qiyməti riski qaldırıb, çoxlu qaldırıb, tam ki 3-3-34-ə satırsa bayram vaxtı qaldırıb 4-5 dollara bayrama yaxın və toz bayramdan əvvəl 1 həftə. Və indi isə 1 həftəlik qiymətini salıb və yaxud da 5 günü salıb 3.30. Yəni standart elə 3.30 satırdı. Ona görə burada biz bilirik ki, görürük ki, konkret nə vaxtı qiymət düşüb və ən aşağısı 3.30, 3.30 və beləmsi də yəni gedib. Burada ucu 1 apreldə göstərdik ki, 3.34 olub. Burada 3.19 olub və sairə. Yəni konkret beləncə bu hissəsini vurduqda göstərdik ki, deməli Prodavis Tavar Nadojin brendi. Yəni birinci növbədə yaşıl bu nə deməkdir? Bu o deməkdir ki, yəni satıcı satdığı mallar original mallar. Prodavis Plaşat Politrohiya 3 ildən çoxdur Plaşat qadadır. 3% pakova da davam tavan. Yəni 3% insan məhsuldan narazıdır. Töz ondan aldığı məhsul deyirəm, ondan aldığı şeylərdən narazıdır. Pakova da davam Optimus Productum. Yəni satıcı ilə alıcı arasında münasibət yaxşıdır. Tavarı Pradavca Satvis Apsanı, yəni o yazdığı kimi həqiqətən təsdiqlənir ki, yəni eləncikdir. Tavarı Bıstıra Atpravlar isə Atpravlar Tavarı, yəni tez göndərir məhsulu. İndi diqqətlə fikir verin. Burada mən qoyduqda görürəm ki, 11 dollar mənə əlavə göndərir üçün pul istəyir. Ona görə diqqətli olsun ki, bura siz quş qoymuşuz, quş qoymuşuz. Quş qoysaq, belə quş qoysaq, 8 dənəsi çıxıb bizimcə. 8 dənəsi nə əsasına çıxıb? Niyə mən istədiyimi tapa bilmədim? Hansı ki, o vaxtı tapmışdım və bir dəqiqə, mən də burada May Jilaniya yerində mən saxlamışdım. İndi isə başa salacağım. May Jilaniyada necə eləmək olar? May Jilaniya əlavə eləmək olur. Əlavə eləmək lazımdır. Deməli, çünki bu tavarın adı mən dəqiq indi götürmədim. Sadəcə elə belə yazdım. O dəqiq adı var idi. Çox güman ki, aha, 2 dənəsini seçmişəm. Hələlik bu ucuzdur. Çox güman ki, onun dəqiq adı mən bilmədiyim üçün ona görə May Jilaniyə vurmuşam. Deməli, nədir? Gəlin diqqətlə baxaq. Burada göstərdik ki, 11 gönderende isteyecek, yani sonra burada ise 11 göre burada demeli ki burada da 11, yani Azerbaycan'a göndermek için 11 isteyir. Bakıp görür ki, yani Bisplatna'ya Dastavka yoktu. Pulsuz göndermeler ne var? Şimdi bunlardan ben seçtiğim bu məhsuldan pulsuz Azərbaycana göndərilmir. Ona görə birinci baxır Nadojnin, yəni satıcı, haqqında məlumatlar bildik. Ondan əlavə biz burada, yəni məhsulu seçməyi, bu Bisplatna Dastavka, tutalım ki bunu seçirəm və bu bunu xoşuma gəldi pulsuz. İndi mən seçdiyim məhsul pulsuz gəlmir də, ona görə deyirəm. Bu Britit Dastavkasıdır, bu restoranı avtomatik özü və Azərbaycana pulsuz gəlib çatır. Onu da göstərir, yəni diqqətlə fikir verin. Yəni haqqında məlumatlar da, məhsul haqqında məlumatlar şəkilləri var, bir neçədən şəkilləri baxırıq. Məhsul deyirəm, aldım. Və burada yazıb ki, diqqət yetirin. 50 dənə sual verməyin ki, mənə məhsul nə qədər vaxta gələcək və sairə. Göstərdim ki, maksimum 60 günə çata bilərsən. Burada məhsul haqqında fikir verin. Diqqətlə oxuyun. Apsane Tava məhsul haqqında, yəni burada məlumatdır. Deməli, nədir, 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 hamısını oxuyursunuz. Ot suyu, yəni camaatın fikirləri 7 dənə var burada, 5-i yaxşıdır.
pis olanlar yoxdur hələli və oxuyursunuz hamısını görün nədir nədir. Ondan əlavə bunu biz aldıqda burada niyə biz köçürdük bu cashback bizə indi nəyə görə lazımdır? Cashback bizə buna görə lazımdır. Çünki biz əgər almaq istəsək burada gözə vazmoşnost cashback var. Var. Affiliate cashback da var. Yəni elə məhsul var ki, məsəl üçün mən aldığım, gəlin belə deyək də, Mayıs kazı mən sifariş vermişəm. Orada cashback yoxdur, amma qiyməti görə ucuzdur. Yəni mənə sərf eləyə o qiyməti almaq üçün cashback almaq. Cashback lazım 10 dollar mənə qayıdacaq, 5 dollar qayıdacaq. Elə 15 dollar, 10 dollar o biri satıcılara da ucuz satır, keyfiyyətli satır. Elə cashbacksiz götürərəm. Yəni belə bir şey, yəni var. Burada biz deməli baxırıq. Deməli, nə idi o? Telefon, telefon. Mesaj, baxın telefon. Açıram telefonu. Keyfiyyəti yaxşıdır, orijinaldır özü də. Baxırıq burada. Fikir verin, affiliatınız tavara yoxdur. Vazmoj nus keşbek ola bilər. Afrensiya tavarı yoxdur. Yəni ona görə mənim balansıma çox az pul otura bilər ödəniş eləyəndə. Yəni 1 dollar və yaxud 50 qəpik belə bir şey. Yəni onunla əlavə biz gələn dərsimizdə artıq almaqla başlayacaq. İndi isə bizim dərsimizdə bir satıcı seçməyi öyrəndik. Deməli fikir verin burada. Apsane tavar göz haqqında məlumat. Baxırsınız nədir nədir. İnsanlar haqqında fikir. Baxırsınız nədir nədir. Əgər 4 nəfər narazı varsa, onun da fikrin adını oxuya bilərsiniz. 4 nəfər niyə narazıdır? Yəni, razı olanların da fikrini oxuyursunuz. Ha. Sonra Dastavka, Aplada, Azərbaycana görə, yəni bu nə qədərdir onu göstərib, yəni bizim üçün pulsuz göndərir bu. Orada qeyd olunub, bax burada qeyd olunub. Yox, yox. Ha, o vaxtı mən pulsuz almışdım. Ha, indi artıq bu 3 dollar nə qədər pulla göndərir Azərbaycana. O vaxtı pulsuz idi. Bir də ki, burada qiymət düşüb qalxma fikri verin. Bir ara olub, o vaxtı mən bunu almışdım 90 dollara, indi 118-ə qaldırıb. 2 və ya 89-dan riski qaldırıb sizə dediyim variant burada 103-ə, burada və s. 2 verin. Sonra da salıb aşağı. 2 verin, salıb aşağı. Yəni hər şeyə görə, hər şeyə görə diqqət yetirib almaq lazım. Gözsüz ola bilər. İndi mən daxil olsam bilməsəydim, bu 118-i alacaq. Amma baxıb görəm ki, bunu mən burada aşağıda 89 dollar, 90 dollara mən bunu tapa bilərəm. 90 dollar. Riski birdən-birə 10 dollar bu qaldırıb yuxarı. Plus da 3 dollar 16 qəpik göndərməyə qoyub, halbuki pulsuz göndərirdi. Pulsuz gəlib mənə. Çatıb. Telefon alma problem yoxdur. Alırsan, burada deməli Apsaniyada oxuyursan, deməli Anknot nömrədir. Gəlib Azərbaycan çatır. Hər nömrəyə görə 5 manat verirsən. Yəni qeydiyyatdan keçirsən. Poçta bir nömrənin yerin 5 manat. Bir ay ərzində işlədiyi nömrə bir aydan sonra isə sizdə bağlanır. Yəni e-mail denədir. Onlar bağlanır. Gedib 5 manat verir. Başlamazsınız. İkisini də birini açdın, işlədiniz. Birini açdırın, biri qalsın. 2 nömrəlidirsən. Yəni sizin üçün seçim sizdən asılıdır. Gələn videomuzda biz artıq almağı öyrənəcək. Kimin xoşuna gəlsə like vursun, kanalımıza yazılsın, sosial şəbəkələrdə bölüşsün videonu. Hələlik.